Salam, hər vaxtınız xeyirli olsun, üzbözə baxırsınız. Biz dünən də olduğu kimi bugün də sərhəddə baş verən erməni təxribatından danışacağıq. Qonağımız sabiq Xarici İşlər Naziri Tofiq Zülfüqarovdur. Tofiq Bey, hoş gəlmisiniz studiyamıza. Salam. Salam. Hadisələrdən xəbərdarıq, məlumatımız var erməni təxribatından. Amma bu gedişatda birdən-birə ermənilərin yenidən danışıqlardan sonra Brüssel danışıqları razılaşma məsələsinə gəlir və biz eşidirik ki, Paşinyan deyir ki, bəli, sülh danışığını tezləşdirmək lazımdır, daha doğrusu imzalanmalı, amma biz yenidən onlardan bu təxribatı gözləyirik. Yəqin biz hər zaman bunu gözləyəcəyik. Amma bu prosesin gedişatını necə qiymətləndirirsiniz? Yəni bu bir anda baş verməyini. Gəlin bu məsələlərə beynəlxalq prizmadan baxaq, yəni beynəlxalq münasibətlər prizmasından. Söhbət nədən gedir? Söhbət ondan gedir ki, Ermənistanda indi əsas mövzu ondan ibarətdir ki, Rusiya bölgədən getməkdədir, yəni Ermənistandan. Və Ukrayna müharibəsi bu prosesləri tələsdirir və daha da sürətlə getməsini təmin edir. Və ermənilərin əsas problemi ondan ibarətdir ki, bundan qabaq təminatı, təhlükəsizlik təminatı onlara Rusiya verirdi. İndi Rusiya getsə, onları kim əvəz eləyəcəkdir? Yəni, əsas məsələ bundan ibarətdir. Və ermənilər həlbəttə istəyirlər ki, Rusiya sülh məramlı misiyasını və bəlkə də təzə misiya təşkil olunsun ki, hansı ki, həm də sərhədlərə öz fəaliyyətini göstərsin, təşkil eləsinlər. Və buna nə lazımdır? Buna lazımdır təxribat. Bəli. Qurban imici, ay haray bizi işğal ediblər, bizə hücum çəkiblər və s. Və bu baxımdan proseslər məntiqidir. Və biz görürük dərhal Paşinyan bir neçə paytaxta zəng eləyib. Əlbəttə o başa düşürdü ki, KTMK-dan hansısa kömək almaq mümkün deyil və belə də oldu. Əsas ümidi Fransiyadır və Fransa bu məsələni Təhlükəsizlik Şurasında qaldırarkən mən istisnə eləmirəm ki, hansısa beynəlxalq müdaxilə ən azı sərhədə təmin olunacaqdır. Müşahidəçilər qismində və s. və ilaxır. Yəni, başa düşməliyik ki, ermənilərin artıq öz işğalçı siyasətinin onlar qurbanı olublar. Nə mənada? Azərbaycana olan ərazi iddiaları hələ də onlar o siyasətdən əl çəkməyiblər. Qarabağ mövzusu gündəmində saxlayır onların siyasi elitası. O biri tərəfdən həmişə danışıqlar gündəminə status mövzusunu gətirmək istəyirlər. Və Azərbaycanın cavab aktivliyi Zəngizur mövzusuna aid onlar üçün real təhlükə yaradır. Çünki məntiqi baxımından onlar indi deyirlər, bizim ərazi bütövlüyümüz pozulub. Axı, mənə kimsə sual versin, onlar ərazi bütövlüyü deyəndə nəyi nəzərdə tuturlar? Çünki vaxtıyla Paşinyan deyirdi ki, Ermənistan, Qarabağ Ermənistandır, Artsax Ermənistandır. Deməli, o vaxtı təmas xətti olan ərazilər, yəni daxildə olan həm Qarabağ, həm işğal olunmuş ərazilər, hamısı Ermənistan sayırdılar onlar. Və bunu da bəyan eləyiblər. Və ondan sonra heç bir bəyanat olmayıb ki, onlar desinlər ki, yox, biz bundan sonra hansısa təzə sərhədi tanıyırıq. Misal üçün, Ermənistan qayıdır Sovet sərhədlərinə. Belə bir bəyanat kimsə eşidib? Yox. Xeyir verməyiblər. Yəni, burada ortaya sual çıxır. İndi Ermənistan rəsmi olaraq onun müstəqilliyi haqqında, aktında göstərilir ki, Ermənistan və Qarabağ bir dövlətdirlər. Və bu, belə deyək, müstəqillik haqqında deklarasiya onların konstitusiyasının əsasıdır. Yəni, Ermənistandan indi rəsmi olaraq soruşsaq ki, sizin sərhədiniz hardadır, heç kəs cavab verə bilməz.
Fransa bu məsələni, misal üçün, Birləşmiş Millətlər Təşkilatının gündəminə çıxartsa da belə, ondan soruşanda ki, sən Ermənistan sərhədlərini harda tanıyırsan? Hansı xətt üzərində bu sərhədlər keçir? Kimsə deyəcək Sovet xəritələri. Misal üçün, Rusiya deyir ki, Genştabın xəritələri var. Amma hansı ilin xəritələri əsas götürülməlidir? Hələ də bu məsələ həll olunmayıb. Bəli. Ona görə Ermənistanın sərhədi deyilən xətt yoxdur. Çünki onlar ziddiyyət təşkil eləyən qərarlar, qanunlar və bəyanatlar veriblər. Yəni, məsələ bu yerdədir. Və ona görə bu təxribatlar baş verib və təxribat olmasının artıq heç kəsə şübhəsi yoxdur. Çünki itkilərin sayı demək olar ki, bərabərdir. Hər halda rəsmi rəqəmləri götürsək. Yəni, Azərbaycan bu təxribatı nə təşkil eləyib, nə də açıq deyək, lazımı şəkildə gözləməyib. Və bu baxımdan təbii ki, bu məsələlər indi əgər baxılsa beynəlxalq qurumlar səviyyəsində, onda bu məsələlər hesab eləyirəm ki, o diskusiyada həm Azərbaycan tərəfindən, həm digər tərəflərdən səslənməlidir. Azərbaycan sərhədi nədir? Və hansı xətt nəzərdə tutulur? Bu təxribatı Tovuz hadisələrdə yadınızdadırsa, xatırlayırsınızsa bir təxribat törətdilər və son nəticədə biz döyüşdük, yenidən məsələ dəyişdi və biz müharibə eləmək məcburiyyətində qaldıq, torpaqlarımızı azad elədik. Tovuz təxribatlarında da eyni senari qururdu Ermənistan, burada da o proses gedir. Necə qiymətləndirirsiniz bu prosesi? Oxşarlıq varmı bunların hər dəfə müəyyən addımlarda yenidən bu təxribatlara getməyi və bu cəhdləri? Bugün də, bax, bu təxribatla dediyiniz kimi sizinlə razıyam. Beynəlxalq Rusiyanı itirir, məcburdur Avropadan dəstəyini alsın, orada müəyyən sərhədi nəzarətini saxlama. Amma axı bunun o məsələdə gücsüzlüyü də var. Bunun ordu, bizimlə ordu da eyni deyil. Dövlət olaraq zəifdir və ciddi itkilərə məruz qalacaq. Amma bu kommunikasiyanın açılması, əslində bu kommunikasiyanın düzəlməsi dövlət olaraq onun xeyrinə ola bilərdi. O cəmaatın, əhalisinin daha yaxşı rifahına kömək eləyə bilərdi. Amma bugünkü proseslərdə əldə eləyəcəyi nə olacaq onun dövlət olaraq? Bilirsiniz, burada biz qonşularımızın, belə deyək, bəddam qonşularımızın mentalitetə baxsaq görəcəyik ki, əslində qalsa müharibədən sonra onlar köhnə siyasətdən əl çəkməyiblər. Paşinyanın bəyanatı var. Biz indi Qarabağ siyasətini təzə şəraitdə həyata keçirdəcəyik. Və biz görürük ki, artıq bu sülh məramlı deyilən zonada Ermənistan büdcəsindən pullar gəlir. Hansısa qurulamalar maliyyəşir. Hərbiçilər gəlirlər, Azərbaycan tələb eləyir ki, onlar çıxsınlar və s. və eləxir. Deməli, həmən siyasət sadəcə olaraq bu bölgədə davam olunur. Və Ermənistan indi təhlükəsini hiss edərək başa düşür ki, sən Qarabağa iddiaları və anneksiya siyasəti həyata keçirdədə, mən də Zəngəzurdan danışacağım, Göyçədən danışacağım, Ervandan danışacağım və bəlkə də danışıqlardan sonra addımlar atacağım. Onlar yaxşı başa düşürlər və istəyirlər beynəlxalq qurumlardan hansısa sitər əldə eləsinlər bu və digər şəkildə və ondan sonra onların müdafiəsi altında bizə qarşı yenə də Qarabağ siyasətini bu və digər şəkildə davam eləsinlər. Bəlkə də Ermənistan dövlət olaraq bu məsələlərdən uzaqlaşar. Amma onların yerini beynəlxalq hansısa qurumlar, hansısa qeyri-dövlət təşkilatlar, diaspora təşkilatları, Vardanyanlar və s. həmən bu 30-40 milyonu ki, onların büdcəsidir indi, bəli, bəli. Həmən bu pulları ödəyəcəklər və bu oyunu davam eləyəcək. Amma o şəraitdə ki, onların belə deyək, kontrol altında olan Azərbaycan əraziləri, yəni Zəngizur, Göyçə Məhalı və s. və eləxir, artıq onlara aid olmasını onlar elə bir təsbit eləyəcəklər.
Yəni strateji baxımından məsələ bundan ibarətdir. Yəni indi biz orada belə deyək, bu həmlələrin, təxribatların qarşısını alarkən biz Azərbaycanın ərazi bütövlüyündə gedən mücadilədə şəhidlər veririk. Bu da hamı başa düşməlidir. Təhlükəsizliyimizi təmin etmə məcburiyyətindəyik. Bu bir mənalı. Təhlükəsizlikdən başqa biz gələcək o həmlələrin indiki şəraitdə qarşısını alırıq. Bəli, bəli. Söhbət bundan gedir. Bəli, çünki onların orada olan o ateş nöqtələri var. Hansı ki biz artıq onları susturmuşuq. O ateş nöqtələri real olaraq bizim üçün təhlükədir. Biz köçürük. Biz azad elədiyimiz işğaldan azad bir torpaqlara qayıdırıq, tunellər çəkirik, orada sivil həyat formalaşır. Argumentlər çoxdur. Hı-hı. Argumentlər həddindən artıq çoxdur. Bu da hamı başa düşür. Hı-hı. Amma biz başa düşməliyik ki, qarşıda bizi nə gözləyir? Qarşıda bizi bu və digər şəkildə Qarabağ mövzusunun, Qarabağ münaqişəsinin davamı gözləyir. Və indi Azərbaycan bu təhlükəsini neytrallaşdırmaq üçün bu şəkildə addımlar atır. Bəli. Məntiq bundan ibarətdir. Zəngizura aid fikirlər səslənəndə Qarabağı müdafiə fikirləri kimi qəbul eləməliyik biz. İlk növbədə. Məntiq bundan ibarətdir. Sizin uzun illər təcrübənizə əsaslanaraq necə görürsünüz ümumiyyətlə sülh müqaviləsinin imzalanma tarixini hansı dövrə qədər çəkə bilər. Çünki yenə deyirəm, bu erməni xislətindən, bu gedən proseslərdən onların, həm də onların axı o təsir mexanizmi var. Diaspor, xaric, filan, illərdir qurulan sistem bizim sülh müqaviləsinin reallaşması da onlara sərf eləmir. Bu müddət görürsünüz mü? Əslində qalsa, bilirsiniz, onların öz öhdəliklərə münasibəti biz yaxşı görürük. Onlar elə bizi, belə deyək, hətta sataşa-sataşa, biraz loru dilində desək, onların xarici işlər naziri deyir ki, biz Azərbaycanın ərazi bütövlüyünü tanımışıq axı 92-ci ildə. Bax, sən dövlət olaraq necə mənim ərazi bütövlümü tanımışsan, torpağımı işğal eləmişsən, dağıtmışsan, etnik təmizləmələr eləmişsən, sən necə tanımışsan axı? Düz. İndi onlar üçün o sülh müqaviləyə qol çəkmək heç nədir. İndi onlar üçün sülh müqaviləsi, delimitasiya və demarkasiya prosesi ona görə lazımdır ki, heç olmasa Sovetlərin vaxtında və Sovetlərin vaxtında qeyri-qanuni onlara verilən Azərbaycan torpağını təsbit eləsinlər, müdafiə eləsinlər və onların vasitəsi ilə, beynəlxalq qurumların vasitəsi ilə Qarabağ mövzusunu davam eləsinlər. Vəssalam, bunların istəyi bundan ibarət. Və biz imkan verməməliyik, Azərbaycan hər zaman güclü olmalıdır. Azərbaycan maksimum dərəcədə həm zaten diplomatik, istər hərbi sahədə öz gücünü göstərib, öz təhlükəsizliyini və strateji gələcəyini qeyd elədiyimiz kimi qorumaq məcburiyyətindədir. Bu addımları da atmalıdır. Qısa desək, biz bu barizəni davam eləməliyik. Bəziləri deyirlər ki, nə oldu, yaxşı, bundan qabaq müharibə olub, bəs niyə belə olub, bəs nəyə görə belədir? Axı, bu bizim seçimimiz deyil. Bu müharibəni əvvəldən indiyə qədər Ermənistan bizə məcbur eləyir ki, biz müharibəni aparaq. Doğrudur. Bu müharibə bizim evimizə oradan gəlib. Bəli. Müharibə buradan onlara qarşı biz heç vaxt sadəcə olaraq, cavab olaraq bu usluba əl atmış. Bəli. Yəni burada Azərbaycanın belə deyək, siyasəti çox məntiqlidir. Və hesab eləyirəm ki, biz istənilən hədəflərə nail olacaq. Tamam, təşəkkür edirəm. Biz xəbərlərə qoşulacağıq bir neçə dəqiqədən sonra. Xəbərlər də başlayacaq. Minnətdaram sizə fikirlərinizi bizimlə bölüşdüyünüz üçün. Çox sağ olun, diqqətinizə görə minnətdaram. Biz sərhəddə baş verən hadisələri müzakirə elədik və Azərbaycanın atdığı addımların da həqiqətən də doğru və düzgün olduğunu hamı görür və biz bunu hər zaman sübut etmişik və edəcəyik də. Təşəkkür edirəm. Diqqətinizə görə sağ olun.